Bayramınız mübarək. Necə belə illərə pis xəstəliklərdən uzaq olub, gic-gic estetiklər eləyəsiniz, yanıma gələsiniz, psixologiyamız pozulsun, gic olasınız, yenə yanıma gələsiniz. Mənə dəxli yoxdur, pul qazanmaq lazımdır. Mən pul qazanıramsa, siz də xəstələnməlisiniz, dəxlisi yoxdur. Bayramınız mübarək. Mən də nə arzulaya bilərəm ki, hamının uşağı oxusun, savadlı olsun, ailə qursun, mənim də yetimçələrim olan içində olmaqla. Biraz da ədalət, neysə o düzələn zibildör. Bayramınız mübarək. Mən də hamının bayramını təbrik edirəm. Əziz kişilər, necə deyərlər, yiyin, için, keyf eləyin. Arada vaxt tapdınız, gezmək üçün. Mən də tez ildə arzulayıram ki, hamına can sağlığı, bir də heç də baxarlaşmasın. Allah hamına can sağlığı versin, ona görə ki, qeybət eləməyə adam qalmır sonra. Heç də baxalaşmasın ki, pensiyamın vaxtı gəlir, özümə istədiyimi ala bilim. Bayramınız mübarək olsun. Mən də yeni ildə hamının Allah ərinin canını sağ eləsin, mənim də ərimin canını sağ eləsin. Əsas bu həyatda ərdir. Ərlərimizin canı sağ oldu, elə bil ki, bizim üçün də bayramdır, toydur, nişanlı da. Hamının əri olsun, əri olmayanların əri olsun, əri olanların da Allah ərlərinin canını sağ eləsin. Tezə il ərlərimizə düşərli olsun. Qurban olaram ərimə. Mən də sizləri həmrəylik günü və yeni il münasibəti ilə ürəkdən təbrik edirəm. Bu at ili sizin hər birinizə düşərli olsun.